Daxili İşlər Nazirliyi su nəqliyyatında polis idarəsi əməkdaşlarının keçirdikləri növbəti tədbirlə Xəzər dənizinin Zirə qəsəbəsi istiqamətində Abşeron Milli Parkının ərazisində adı qırmızı kitaba düşən çöl quşlarını qanunsuz olaraq ovlayan şəxslər müəyyən ediliblər. Xidmət ərazidə keçirilən tədbir zamanı Qəmər adalarının vətəndaşı 64 yaşlı Muhammed Əhməd və əvvəllər məhkum olunmuş 39 yaşlı Pərviz Quliyev saxlanılıblar. Yoxlama zamanı onlardan 5 ədəd ovlanması qadağan olunan Qafqaz şahini və ov ləvazimatları aşkar edilib. Onlar qoruq ərazisində xüsusi olaraq yaratdıqları quyularda gizlənərək, təlim görmüş eyni cinsli çöl quşları vasitəsilə adı qırmızı kitaba düşən Qafqaz şahinini ovlayıblar. Orada girir, valla qalır onun içində, quşları uçurdur, belə bir şey. Quş tutur, ha? Bəli. Quş ovlamaq üçün quşdan istifadə edir. Girir bunun içinə, bir yuvada oradadır. Buradan quşu bıraxır, o da gedir ovlayır, gətirir. Qəfəsin içindəki quş nədir? Qumru, qumru. Qumru? Bəli. Bunlar qumrulardır, bunlar da şahinlərdir. Aşkar edilən faktla bağlı araşdırmalar davam etdirilir. Baytar nəzarətindən sonra quşlar su polisləri və Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən təbiətə buraxılacaq. Həmçinin su nəqliyyatında polis idarəsindən bildirilib ki, balıqların kürləmə dövrü ilə əlaqədar sənaye balıq ovuna tətbiq edilən moratoriumun müddəti sentyabrın 1-dən etibarən bitib. Xidmətə ərazilər olan dövlət qoruqları, milli parklar, dəniz və digər su hövzələrində sənaye balıq ovu ilə məşğul olmaq istəyən vətəndaşların nəzərinə çatdırılır ki, ov zamanı kimyəvi, zəhərli və partlayıcı maddələrdən, eyni zamanda qanunla qadağan olunmuş sintetik tor, elektrik cərəyanı və iti uzulu qarmaq kimi ov alətlərindən istifadə etmək qəti qadağandır. Su bioresurslarında, o cümlədən Xəzər dənizində yerləşən strateji obyektlərin yaxınlığında qaydaları kobud şəkildə pozaraq qanunsuz balıq ovlayan şəxslər saxlanılaraq Cinayət və inzibati xətalar məcəlləsində nəzərdə tutulmuş qaydada məsuliyyətə cəlb ediləcəklər. Su polisləri tərəfindən su hövzələrinə nəsil artımı üçün buraxılan körpə nərə cinsli, həmçinin digər növ balıqların qanunsuz ovlanmasının qarşısını almaq və Xəzər dənizinin dibi ilə çəkilən dəmir boru kəmərlərini, müxtəlif təyinatlı naqilləri, eləcə də dəniz qumunu oğurlayan şəxslərə qarşı da fasiləsiz mübarizə aparılır.